Növbəti 164-ə baxaq. E, deməli, birinci tərəfdə if var. If-dən sonra sadə zaman lazımdır. C ilə D-də villər var, getdi. İndi ozaşmalara baxaq. A-da e, rent indiki state keçmiş zamanda olmaz. B-də rent keçmiş, bilgəcə zaman olmaz, qalır D variantı. 165-də ərtədə e, ven bağlayıcısı var. Ven-dən sonra sadə zaman olmalıdır. A da had getdi, B-də will getdi, C-də have getdi, D-də də are walking da məczi zaman olduğuna görə getdi, qalır D variantı. 166-da. Ortada when bağlayıcısı var. When-dən sonra sadə zaman olmalıdır. B-də will gələcək getdi, C-də will gələcək getdi, qaldıq A D-nin arasında. A-da have indiki bitmiş, amma got keçmişlə olmaz. D, e, deməli, D-də will gələcək zaman, amma qot keçmişdə olmaz. E-də hər ikisi keçmişdə doğrudur. 167-də ortada if bağlayıcısı var. If-dən sonra sadə zaman olmalıdır. B-də, C-də bir də E-də will var. Ona görə olar getdim, qaldıq A-nın D-nin arasında. A-da hədd keçmiş, bitmiş, amma ətind e, indiki zamanda olmaz. Qalır D variantı. 68-də Ortada if bağlayıcısı var. E, və bir də nəzərə saxlayaq ki, cümlədə tomorrow var. Gələcək zaman bizdən tələb olunacaq. Deməli, elə indidən E variantında gələcə olmadığına görə çıxırıq. Bir də if-dən sonra sadə zaman lazımdır. A-da bir də B-də ikinci tərəfdə will olduğuna görə çıxırıq. Çünki if-dən sonra will ola bilməz. Qalırıq C ilə D-nin arasında C-də uzlaşma pozulur. Çünki will gələcək, amma work keçmiş zamandadır. Qalır D variantı. 69-da birinci tərəfdə if var. If-dən sonra sadə zaman lazımdır. B-də will, D-də had. Bunlar getdi. Qaldıq AC-nin arasında. Ad uzlaşma pozulub, R indiki amatriad keçmişdə. Y-də uzlaşma pozulub, were keçmiş amatriad indiki zamanda qalır C variantı. 170-də. E, deməli, birinci tərəf if-lə başladığına görə, ikinci cümləmizin birinci tərəfi Ifdən sonra sadə zaman verilməlidir. B-də will getdi, C-də will getdi, qaldıq A D-nin arasında. A-da uzlaşma pozulub, were keçmiş, amma don't indiki zaman. Y-də uzlaşma pozulub, were keçmiş, amma won't gələcək zaman. Qalır D variantı. 171-də ortada verb bağlayıcı var. Venndən sonra sadə zaman lazımdır. A-da C-də willlər getdi, Y-də has getdi qaldıq B ilə D-nin arasında B-də uzlaşma pozulub. Will gələcək, amma came keçmişdə. Ona görə D variantı götürürük. E, 172-də birinci tərəfdə if var. If-dən sonra sadə zaman lazımdır. C-də, D-də, E-də will-lər var. Getdi. Qaldı A ilə B-nin arasında B-də uzlaşma pozulubdur. Is indiki, was keçmiş zamanda qalır A variantı. 173-də Birinci tərəfdə veni var. Ven-dən sonra sadə zaman lazımdır. A-da, D-də will, bunlar getdi. Qalırıq B, C, E-nin arasında. B-də arrived keçmiş, amma will gələcək zaman getdi. C-də arrives indiki, amma should keçmiş zaman getdi. Qalır E variantı. Indikindən gələcək zaman. 174-də birinci tərəfdə veni var. Ven-dən sonra sadə zaman olmalıdır. BCD variantları getdi. Qaldıq A ilə E-nin arasında. E-də uzlaşma pozulubdu. Kim keçmişdə, amma haven't indiki bitmir zamanda. Qalır A variantı. 175-də. Birinci tərəfdə if var. If-dan sonra sadə zaman lazımdır. C ilə D-də villər getdi. İndi uzlaşmalara baxaq. A doğrudur. Indiki ilə gələcəyə zaman uzlaşır. B-də happened idisə var keçmiş sadə zamanda, amma have indiki bitmişdir. Uzaşma olmur. E-də happened keçmiş sadə, mid indiki zaman uzaşma olmur. 176-da birinci tərəfdə if var. If-dən sonra sadə zaman lazımdır. B və C-də villər getdi. Qaldı AD-nin arasında. A-da is indiki sadə zaman, amma has indiki bitmiş. Bayaq dedim ki, midiki sadənə indiki, indiki bitmişdir. Yəni olmur, belə variant götürmürük. Did that is indiki had keçmiş bitmiş olmaz, qalır E variantı. 177-də. 1-ci tərəfdə Irina said var. Said seyin keçmiş zaman formasıdır dedi. Keçmişli olduğuna görə digər tərəfdə keçmişli olmalıdır. Ona görə A variantı qalır. 178-də. 1-ci tərəfdə at deməli have hə, var. Ven olduğuna görə İndiki sadə zaman lazımdır. A-da haz getdi, D-də was getdi, E-də had getdi. Qaldı B ilə C-nin arasında. İndi uzlaşmaya baxanda C variantında richt keçmişdə, amma hasin indiki bitmişdə. O da o, uzlaşma pozulur, qalır B variantı. 179-da if if-dən sonrakı, yəni birinci tərəf olmalıdı sadə zamanda. B-də C-də will getdi, D-də have getdi qaldı A və Y-nin arasında. Y variantında miss indiki, amma hadn keçmiş bitmir zaman uzlaşma pozulduğuna görə qaldı A variantı. Indikinə gələcəy zaman. Use sender. Bayaq dediyim tipdə, yəni birinci hissədə izah elədim. Ə ardıcıl olan hərəkətlərdir, vergüllə ayrılıbdır, digər cümlələrdə and bağla bağlayıcısına bağlanıb. Yəni bunlar artıq ardıcıl ə, gedən bir hadisədir. Ardıcıl olan hadisələr həmişə veriliri keçmiş sadə zamanda. Ona görə D variantı. The old man entered the room, yaşlı adam otağa daxil oldu, took his cap, papağını çıxartdı, ə, greeted us, bizə salamladı and set down və əyiləşdi. Yəni ardıcıl olan hərəkətlər olduğuna görə, cümlələr bir-birinə ad ilə sadalandığına görə, hamısı keçmiş sadə zamanda verilməlidir. 181-də avtar bağlaşısından sonra vergi sadə zaman A-da vil getdi, C-də had getdi, qaldı B-də Y-nin arasında. İndi uzlaşmaya baxaq. B variantında study indiki road keçmiş zamanda olmaz. Dədə studied keçmiş, right indiki zaman olmaz, qalır variantı. E variantı. 182-də yenə ardıcıl hərəkətlərdir. Keçmiş sadə zaman verməli hamsını, ona görə B variantı qalır. We walked through the forest biz meşədən, meşənin içərindən gəzdik. Climbed some mountains e, bəzi dağlara dırmaçdıq and enjoyed the fresh air və təmiz havadan zövq aldıq. Yəni bir-birin ardınca sadalanan cümlələr olduğuna görə hamısını keçmiş sadə zamanda götürürük. 183-də V var. V-dən sonra sadə zaman olmalıdır. A-da will getdi, D-də was coming. Davamlıcı zaman olduğuna görə o da getdi. Qadız sene e, C-də uzlaşma pozulubdur. Keçmiş sadə zamana indiki bitmiş. Ona görə E variantı qalır. 184-də yenə ardıcıl olan hərəkətlərdir. Baxın vergüllə ayrılıbdır. Deməli variantlardan e, hamısı keçmiş zamanda zaman olanı götürürük. O da A variantı. The travelers came to the hotel. Səyahətçilər otelə gəldilər. Left their luggage. Ziyar öz yüklərini orada tərk elədilər. And went for a walk və gəzməyə getdilər. 185-də birinci tərəfdə if var. İftar sonra sadə zaman olmalıdır. A-da, E-də villər getdi, B-də had getdi qaldıx C ilə D-nin arasında C-də uzlaşma doğrudur. İndiki sadə zamandan gələcək zaman verilibdi. Amma D-də studied keçmişdə vil gələcək zamanda olmaz. 186-da birinci tərəfdə if var. If-dən sonra sadə zaman lazımdır. C-nə y-də villər getdi. İndi uzlaşmalara baxaq. A-da indiki sadə zamana gələcək zaman uzlaşdır. Bu doğrudur. B-də ver keçmiş, amma will gələcək olmaz de də ar indiki went keçmiş olmaz. E, 187-də ortada if bağlayıcısı var. If-dən sonraki tərəf verilməlidir e, sadə zamanda. Be də want, de də want. Bunlar olmaz, gələcək zamandır. İndi uzlaşmalara baxaq. Ada have indiki, amma didn't keçmiş olmaz. Bir də y-də yeah, hadn't keçmiş, amma don't indiki zaman olmaz. Qalır şey gələcəyinlə indiki zaman. E 188-də yenə ardıcıl olan hərəkətlərdir. Baxın, vergüllərlə ayrılıb cümlə və ortada and bağlayıcısı var. Deməli, e, variantlardan hamısı keçmiş sadə zamanda olanı bəndi götürürük. Qalır A variantı. E bir də buna vaxt ayırmayaq. Yəni aydın məsələ oldu. Bir də deyirəm, vergüllə ayrılan və arada and bağlayıcısı olanlar da bir-birin ardınca olan hərəkətlərdir. Variantlarda keçmiş sadə zaman götürülür. 189-da Birinci tərəfdə V-ni bağlayıcı var. E, olmalıdır sadə zaman. A-da has getdi, E-də will getdi. Qaldıq B, C, D-nin arasında. B-də indiki sadə zamana gələcək zaman uzlaşıb doğrudur. C-də came keçmiş sadə zamandan have indiki bitmiş olmaz. D-də yenə keçmişlə gələcək zaman olmaz. 190-da birinci tərəfdə V var. V-dən e, sonra sadə zaman olmalıdır. C-də was going daimiçi zaman var, olmaz. Dənəyədə villər var olmaz. Qaldıq A ilə B-nin arasında. A-da uzlaşma pozulubdu. Vent keçmişliklə, amma has indiki bitmir zamanda. Qalır B variantı. 191-də. E, deməli, Jack is tired, e, Jack yorğundur, but if yo. Birinci tərəfdə if var. If-dən sonra sadə zaman olmalıdır. A-da will getdi, C-də will getdi. Qaldığı B-dən arasında İndi uzlaşmalara baxaq. B doğrudur. İndiki zamana gələcək zaman uzlaşıbdır. D-də make indiki, amma went keçmiş olmaz. E-də med keçmiş, will gələcək olmaz. 192-də birinci tərəfdə V bağlayıcı var. V-nə sonra sadə zaman. D-də, E-də həzləri atırıq kənara. Qaldı A, B, C variantları. A-da uzlaşma pozulub. Keçmişlə gələcək zaman olmaz. B-də uzlaşma pozulub. İndiki ilə keçmiş zaman olmaz, qaldı C variantı. Hər ikisi keçmişdə. 193-də e, ortada before var. Before-dan sonra sadə zaman lazımdır. E, D-də will var, çıxdıq. İndi uzlaşmalara baxaq. A-da ar indiki verb keçmiş olmaz. B-də will gələcək, verb keçmiş olmaz. C-də will gələcək, ar indiki, gərcin indiki zaman uyğundur, doğrudur. D-ni zətn çıxmışdıq. E-də də verb keçmiş, ar indiki zaman olmaz və sonuncu 194-cü test. Ortada if bağlayıcısı var. İftardan sonra görməli ictidə zaman. B-də will var. İkinci tərəfdə getdi olmaz, qaldı digərləri. İndi uzlaşmalara baxaq. A-nı yerinə qoyanda will deməli. Will gladly help. Birinci tərəfdə will gələcək zaman var. O birində allowed keçmiş olmaz. Bəyin çıxmışdır. C doğrudur. Will gələcək. Allow indiki zaman gəcəni indiki zaman uzlaşır. Doğrudur. D-də has indiki bitmiş, amma allow keçmişdə olmaz. Y-də had keçmiş bitmiş, amma allow indiki zamanda olmaz. Ona görə də qalır C variantı.